Bir itkin elanını nəzərinizə çatdırım. Lənkəran rayonu Üstəmurdov kənd sakini 21 yaşlı Cavid Mahiroğlu Xəlilov bu ilin iyun ayının 9-unda kirayədə yaşadığı Abşeron rayonu Xırdalan şəhərində yerləşən evdən Gürcüstan Respublikasına imtihan vermək adı ilə çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri saçları qara, arıq bədən quruluşlu, boyu 175-176 cm-dir. Evdən çıxarkən onun əynində açıq qəhvəyi rəngli cins şal var, ağ qara xətli köynək, qara rəngli dəri ayaqqabı olub. Cavid Xəlilzadəni görüb tanıyanlardan 342-02-02, 342-10-27, 055-391-02-02 nömrələrinə, həmçinin operativ hissə verilişinin qaynar xətti olan 070-980-39-19 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.